Biz bu festivalımızı təntənəli şəkildə 4 gün ərzində keçirdirik. Bu gün artıq bizim rəssamlarımızın ən önəmli günüdür, işləmə günüdür. Bizim xaricdən və Azərbaycandan birlikdə 58 nəfər rəssam iştirak edir. Bu 58 nəfər rəssam bugün Əcəmi Seyrəngahında öz demək bacarıqlarını göstərəcəklər. Rəssamlarımız burada öz təcrübələrini də digər rəssamlarla bölüşürlər. Bilirsiniz ki, Naxçıvan Muxtar Respublikasında bizim hamiyə götürdüyümüz Naxçıvan Dövlət Universiteti və Naxçıvan Müəllimlər İnstitutunun gənc rəssam tələbələri vardı və bugün onlar burada da iştirak edəcəklər və təbii ki, bu onlar üçün də çox önəmlidir. Çünki biri var qiyabi olaraq, biri də var əyani olaraq o rəssamlarla tanış olasan, onların əsərləriyle, onların elədiyi işlerle yaxından tanış olasan ve bu mühit, bu şərait bugün burada yaradılıbdır. Ve düşünürüm ki, bu çok maraqlı bir festivaldır. Rəssamlarımızın her zaman gözlədiyi ve hatta 2 ildən bir yox, her il keçirmek istedikleri bir festivaldır. Добрый день. Мы вас приветствуем на древней земле Нахчивани. Салам. Сізі гәдім діяр олан Нахчиванда саламлайырық. Нахчиван бәшәриятін бешеи фестивалыны тәмсіл едірік. Вә бу фестивал үмумилі лидер Хейдар Әлиевін 150 юбилейі ілінді кечірілі. Біз бұрда олмақтан хошбәхтік. Артық 3-4 дәфә бұрда олмышам. Вә бу мәнім үчін һәр дәфә инанылмаз байрама чевріліп. Бұрда мүхтәліф өлкәләрдән мөхтәшәм рәссамлар топланып. Бүгін һәм һава, һәм дә инсанлар бахымыннан бәхтимиз гетерді. Görürəm ki, bu elə hamı üçün həqiqətən bayramdır. İşə elə təzəcə başlayırıq, şəkillər çəkəcəyik. Düşünürəm ki, bu şah əsər olacaq. Çünki birincisi, əhval ruhiyyəmiz yaxşıdır, ikincisi isə sənətkarlar çox yaxşıdırlar. Biz istəyirik ki, ən yaxşısını edək və ən gözəl rəsimləri çəkək. Çəkilən rəsm əsərləri sonra Naxçıvanda qalacaq və muzeydə sərgilənəcək. Çox sağ olun. Hörmətli tədbir iştirakçıları, daha doğrusu Naxçıvan Bəşəriyyətin Beşiyi 6-cı Rəsim Festivalı iştirakçıları. Naxçıvan şəhərindəki Əcəmi Seyrəngahında keçirilən açılış tədbirində Naxçıvan Muxtar Respublikası Rəssamlar Birliyinin sədri Ülviyə Həmzəyeva, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Gəndirə Paşayeva, Naxçıvan Muxtar Respublikası Ali Məclisi aparatının humanitar siyasət məsələləri və ictimai təşkilatlarla iş şöbəsinin müdir müavini Tural Rızayev, Naxçıvan Muxtar Respublikasının Mədəniyyət Nazirinin müavini Həsən Kərimov, Azərbaycan Rəssamlar İttifaqının sədri müavini Ağayəli İbrahimov çıxış ediblər. Gözəl Naxçıvanımızda milli liderimiz Heydər Əliyevin 100 illiyi ilə bağlı tədbirdə iştirak etməkdən xüsusi məmnuniyyət duyuram. Ümumilli liderimiz Heydər Əliyev müasir Azərbaycanın qurucusudur. Ümumilli liderimiz Heydər Əliyev Azərbaycan dövlətçiliyinin yüksək səviyyədə parçalanmadan, bölünmədən inkişaf etdirən, bugünlərə gətirən dahi bir liderdir. Əvəzsiz bir liderdir və Naxçıvan insanımızın, Naxçıvandakı insanlarımızın o çətin günlərdə müdrikcəsinə bizim milli liderimizin arxasında dayanması bu hər zaman tariximizdə fəxirlə, qürurla anılacaq bir hadisədir. Qeyd olunub ki, ölkəmizdə əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan dövlət mədəniyyət siyasəti bugün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Bu sahədə daimi olaraq əsaslı islahatlar aparılır. Milli mənəvi dəyərlərimizin yaşadılması diqqətdə saxlanılır. Bildirilib ki, Naxçıvan Bəşəriyyətin Beşiyi Beynəlxalq Rəsim Festivalı Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunub. Festivalda Azərbaycan, Türkiyə, Qazaxıstan, Özbəkistan, Gürcüstan, Ukrayna, Bolqarıstan, Rusiya, Finlandiya və Latviyadan 58 rəssam iştirak edir. Dünyada və ölkəmizdə tanınmış rəssamların qatıldığı bu festival mədəniyyətimiz və incəsənətimiz üçün çox əhəmiyyətli və əlamətdar hadisə. Həmçinin rəssamlar üçün geniş yaradıcılıq imkanları açır. Здравствуйте, я приехала с Грузии, с Тбилиси. Salam. Gürcüstanın Tbilisi şəhərindən gəlmişəm. Çox gözəl bir haldır ki, biz festivaldayıq. Gözəl Naxçıvanda öz sənət əsərlərimizi təqdim edəcəyik. Mən hər zaman Naxçıvanı izləyirəm və sevirəm bu qədim diyara. Elə öz əsərimi də Naxçıvana həsr edəcəyəm. Yeri gəlmişkən, Azərbaycan xalqını 28 may müstəqillik günü münasibəti ilə təbrik edirəm.
Мы в Баку, в Азербайджане первый раз. Bakıya, ümumiyyətlə, Azərbaycana ilk gəlişimizdir. Eləcə də Naxçıvana ilk dəfədir ki, gəlirik. Təyyarədən indiyimiz andan etibarən ölkəmizi çox bəyəndik. Naxçıvan şəhəri isə daha da gözəldir. Şəhərin memarlığı möhtəşəmdir. Həm memarlıqla, həm də rəssamlıqla məşğul olduğum üçün bu sahə mənə daha maraqlı gəldi. Elmi fəaliyyətlə məşğul olan bir insan və rəssam kimi baxdıqda sizin memarlıq tikilləri Özbəkistanın orta əsrlərdəki tikilləri ilə çox yaxındır. Ona görə də buradakı memarlıq nümunələrini öyrənmək mənim üçün çox maraqlıdır. Bir rəssam kimi Naxçıvan Rəssamlar Birliyi tərəfindən təşkil olunan bu tədbirə baxdıqda, bütün təşkilatçılara, xüsusilə də Ülviyə xanıma belə bir gözəl tədbir təşkil edərək, bura müxtəlif ölkələrdən rəssamları dəvət etdiyi üçün dərin minnətdarlığımı bildirirəm. Tədbirdən xeyli razı qaldıq. Sizə də təşəkkürümüzü bildiririk ki, bu cür tədbir təşkil edərək müxtəlif dövlətlərin rəssamlarını bir araya toplayırsınız. Bu da öz növbəsində bizim, qonşu dövlətlərin rəssamlarının yaxınlaşmasına şərait yaradır. Bugün biz 12-ci əsr yadigarı olan möhtəşəm Möminə Xatun türbəsinin qarşısında işləyirik. Bura gəlməzdən əvvəl diyarınızın tarixini araşdırdım və bu tarixi abidə diqqətimi cəlb etdi. Onun tarixi də maraqlıdır. Öz əsərimi də məhz gözəl qadın obrazına Möminə Xatuna həsr etmək istəyirəm. Çox sevindim ki, mən bugün bu festivaldə iştirak etdim. Buranı təşkil edən hər kəsə minnətdarlığımı bildirirəm. Mən doğrudan da bilməzdim ki, bu qədər gözəl rəssamlar var burada. Bu qədər gözəl təşkil olunmuş festivalı çox bəyəndik və dəyər verdik. Festivalın açılış mərasimində Muxtar Respublikanın mədəniyyət kollektivləri tərəfindən musiqi və rəqs nümunələri təqdim edilib. Festival, 6-cı festival çox böyük maraq olan, çünki bizim dahi şəxsiyyət Heydər Əlinin adına bağlıdır və o rəssamların dostu idi. Həmişə deyərdi, mən rəssam olmuşam və mən bir gün çıxışımda muzeydə onun çəkdiyi əsərlər də var memarlıq vaxtında. Doğrudan da təsəvvürəm, ümumiyyətlə belə festivallar xalqları bir-birinə yaxın edir, ünsiyyət. Çünki dünyada bir şey var yaxşı, o da nədir? Ünsiyyətdir. Və bir dahi Rerixin sözü var, deyir, incə sənətdə dil bilmək lazım deyil. Biz cizgilərlə, rənglərlə oxuyuruq. Ona görə demək istəyirəm ki, bunun böyük əhəmiyyəti var. Həm xalqlar arasında, həm sənətin, mədəniyyətin inkişafında. Sonra festivalın yaradıcılıq hissəsinə başlanılıb. Çox təəssüflənirəm ki, yaşa gəlib çatmışam, Naxçıvana gəlməmişdim, amma gürür duyuram ki, həqiqətən mən təyyarədən düşdüm və şəhərə gələndə içimdə bir qürur keçdi. Fikirləşdim ki, nə yaxşı olardı ki, Naxçıvana Zəngəzur yolu ilə gələrdi adam. İnşallah da bizə qismət olar. Sözsüz ki, Naxçıvan bizim tarixi məkanlarımızdan biridir. Naxçıvanın hər daşında, hər rayonunda, hər yerində bir sir yatır. Naxçıvan ümumiyyətlə, Azərbaycanın hər yeri gözəldir, amma Naxçıvanın təbiəti mistik təbiətdir. Hiss olunur ki, burada min illərin sirri, insanlıq sivilizasiyasının gəlib getmiş həyat yolu, nə bilim, döyüşlər, müharibələr, barışlar, sülhlər olmuş bir məkandır. Hər zaman festivalda yeni təəssüratlar, yeni dostlar, yeni yaradıcılıq uğurları əldə edirik və bu danılmaz faktdır. Qeyd edim ki, festivaldan sonraki əsərlər təbii ki, sərgilənir, cəmiyyət tərəfindən də yaxşı qarşılanır və qeyd etmək istəyirəm ki, o festivalın olması çox möhtəşəm və yadda qalandır. Və qeyd edim ki, burada bizim xaricdən və Respublikanın özündən bir çox tanınmış rəssamlar var ki, bugünkü gündə festivalda iştirak edir və
onlarla yan yana çalışmaq, yan yana performans göstərməyə çox xoşdur. İştirakçılar rəsm əsərləri ilə tanış olublar. Evet, 8 senedir Azerbaycan'a geliyorum. İş kadınıyım ama Nahçıvan'a davet edilmek ve böyle bir festivalde olmak benim için çok ama çok değerli. Çok güzel. İnsanın hayatında sanat varsa biliyorsunuz kalbin ve gönlün işlediği şey sanattır, kültürdür. İki devlet bir millet olarak kültürümüzü ve sanatımızı bir arada yaşamak bizim için çok değerli. Benim için bir şereftir Nahçıvan'da olmak. Nahçıvan'ın sanatının dahilinde maneviyatı çok başka, insanları çok başka. Çok mutluyum. Burada 11 ülkeyi bir araya getirmişsiniz. Tebrik ediyorum. Qeyd edək ki, sabah festivalda çəkilmiş rəsm əsərlərindən ibarət sərgiyə baxış olacaq. İştirakçılara diplom və hədiyyələr təqdim olunacaq. Mədinə Rəhimli xanım, Rüstəm Zadə, Samir Mehdiyev, NTV Xəbər.